Salam əziz şagirdlər və abituriyentlər. 9-cu sualımıza diqqət yetirək. Hansı sözdə səslərin sayı hərflərin sayından azdır? Burada biz diqqət edəməliyik nəyə? Deməli, səslərin sayı hərflərin sayından azdır. Bu deməkdir ki, burada səs düşümü baş verməlidir. Baxaq, A bəndində duet sözündə duet olduğu kimi tələffüz olunur, heç bir dəyişiklik olmur. A variantı getdi. Məşhur sözündə də burada da heç bir hərf düşməsi, hərf artımı baş vermir. B bəndində silə bilərik. Dövran sözündə burada bizi çaşdıra bilər nə? Biz demişik ki, bəzi sözlərdə ov, öv birləşmələrində demək, v samiti düşür, o və ya ö uzun tələffüz olunur. Ancaq burada dövr, dövran, mövzu, mövsüm, rövşən, plov, zövq, şövq, sövq, ov, ovçu, ovlamaq. Bu tip sözlərdə tək hecalı sözlərin heç birində ov, öv olan. Çox hecalı sözlərdə də bayaq saydığım bəzi sözlərdə və ova, yeva, ov, ova və ov tipli soyadlarda düşmə baş vermir, olduğu kimi qalır. Burada da dövran sözündə dövran yox, dövran olaraq qalacaq. C variantla biz silə bilərik. Təhkiyə sözündə də heç bir səs artımı və ya səs düşümü baş vermir, silə bilərik. Biz bilirik ki, müalicə sözündə ÜA birləşməsində Ü saiti tələffüzə düşür, A saiti isə uzanır. Biz bura iki dənə nöqtə qoya bilərik. Tələffüzdə olacaq müalicə. Deməli, dostlar, müalicə sözü yazılır. Ü-A birləşməsində Ü saiti düşür. A saiti uzun tələffüz olunur. Müalicə. Burada artıq yazıda 1, 2, 3, 4, 5, 6, 7 hərf var. Tələffüzdə isə Ü düşdüyünə görə artıq 6 səs qalmış olacaq ki, bu da səslərin hərflərdən sadəcə az olması. Yəni, səs düşümü demək. Deməli, dostlar, cavab nə olacaq? Y variantı olmuş olacaq.